Tərtər rayon polis şöbəsinin əməkdaşları tərəfindən baş tutmuş əməliyyat axtarış tədbiri nəticəsində ötən ilin dekabr və cari ilin yanvar ayları ərzində rayonun bir neçə kəndi ərazisindəki subarteziyan quyularına məxsus cəryan kabellərini oğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Araşdırma zamanı onun Bərdə rayon sakini Mübariz Bayramov olduğu müəyyən olunub. Dindirmə zamanı həmin şəxs törətdiyi cinayət əməlini etiraf edib. Onun barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Şamxavad Gözəlov, İlkiz Abdurrahmanov, Dünya TV.